Arahidi Az saytı bu ilin yanvar ayının əvvəllərində yaranıb. Arahidi Az saytı olaraq bizim məqsədimiz, məramımız Azərbaycan dövlətinə, dövlətçiliyinə və xalqına xidmət etməkdir. Arahidi Az saytının açıqlaması Azərbaycan Respublikası hüquqi dövlətdir az saytıdır. Biz həm Azərbaycan Respublikasında daxildə, həm də xaricdə, Avropada da fəaliyyət göstəririk. Mən beynəlxalq hüquq eksperti olaraq, hüquq üzrə fəlsəfə doktoru olaraq Avropa Parlamentində, Avropa İnsan Haqları Məhkəməsində Arahidi Az saytının rəhbəri olaraq Azərbaycan dövlətini, dövlətçiliyini daima müdafiə edərək xidmət edirik.